Vay, dəman bu uşağa nə yedizdirəm? Və bu koronavirus məhnevimdadır. Və bu çorba uşaq 40lı uşaqdır. Karovka yeməyi yeyir. Mən çola çıxmayım, heç də edə biləmirəm. Və bu uşağı nə ilə uşaq, böyüdüm? kanalımıza müraciət edən Gəncə şəhər sakini Rufan Qasimov bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, vətən üçün 5 əskər böyüdür, lakin koronavirusla əlaqədar karantin rejiminə görə işə gedə bilmir. Şikayətçi yaşadığıların evin video görüntülərinə çəkib, qeyd edir ki, bir otaqlı evdə 7 nəfər yaşayırlar. İl boyu yağan yağışlar nəticəsində isə evin divarları nəm çəkir. Bu da övladlarının sağlamlığı üçün təhlükəlidir. Mən Gəncədə, Bakı küçəsi birdə yaşayıram. Bax bu koronavirusla bağlı deyirlər ki, çölə çıxmayın. Çölə çıxmıram, otururam evdə. Dövlət qoyduğu qanunla gedirəm. Baxın e, yoldaş prezident, baxın mənim yaşayışıma. Hər yerdən yağış yağır, bax hər yer nəmişlikdir. Çölə çıxmayım. Heç bir sosial yardım da almıram. Bax bu mənim yaşadığım yerdir. Baxın. Əbidən bu baləcə otaqda bir dənə bu baləcə otaqda 7 nəfər yaşayırıq. Baxın bu da mənim ayaq yolumuzdur bizim. Baxın nəmişliyə baxın, biz hansı nəmişlikdə yaşayırıq. Koronavirus mənim Evim dadə. Am bu gün sabahlarım uçacaqdır hər şey. Bütün dağ uçacaq, dağılacaqdır. Baxın mən hansı vəziyyətdə yaşayıram. 5 dənə oğul böyüdürəm Azərbaycan. İndi çəkib göstərəcəm baxın. Xam, bax bu da mənim uşaqlarım. Balaca çağısı da budur. 5 uşaqdır. Bunları indi mən nə, nə ilə yedizdirim, saxlayım. Bax, balaca qarovka yeməyi yeyir. Olanımız da budur. Özüm işləyirəm dəmir yolunda intisə 2019-cu ilin iyul ayının 1-dən bir, artıq uje 10 aydır mən davamlı xəstəxanadayam. Heç kim də mənə həstdad eləmir. Qalmışam belə. 60% ə, xəstəlik vərəqəsindən pul alıram. O vərəqə də verisən problemlər yaşanır, bir aya, iki aya. Hara da zəng elisən nə baxan yoxdur, nə eliyən yoxdur. Ba indi mən bu uşağa nə yedizdirəm? Və bu koronavirus məhənbimdədir. Və bu çorba uşaq 40lı uşaqdır. Karovka yeməyi yeyir. Mən çölə çıxmayım, heç də edə biləmirəm. Və bu uşağı nə ilə böyüdüm? Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslenir və ona yardım etmələrini xahiş edir. Mən prezident İlham Əliyevdən istəyirəm ki, bizə köməkli eləsin. Bizə köməkli eləsin bu 5 dənə əskəri Azərbaycan üçün böyüyürlər bunlar. Başqa dövlət üçün yox. Bu 5 dənə əskər normal qidalanсын, böyüsünlər. Bax gördüyünüz. Bax bu damdır. Bir dənə bu damda 7 nəfər yaşayır. Baxın bura. Hamısı yağışdır. Bax tökülür başımıza. İmkan çatmır ki, gedib ayrı bir yerdə insan kimi yaşayasın. Baxın, yağış yağdı bu gündədir. Ayrı bizim heç nəyimiz yoxdur.